Ali Başkomandanı Cenab Tayyip Erdoğan. Azərbaycan Respublikasının Prezidenti, Cənab Türkiye Respublikasının Prezidenti. Azadlık Meydanı'na, Tribuna'ya doğru ilerliyor. Tribuna önünden geçin. Temsil eden harbi kollukçuları selamlıyoruz. Galip ordumuz. İlk defa olarak Azadlık Meydanı'nda Azerbaycan'dı. Sözler yazılmış olunur. Kamaz markalı avtomobil koş Zenit kurguları vaktiyle Koşku üzerinde T-72 tankları. Uçuş aparatlarını təqdim edəcəyik. 122, 160 millimetrlik onlar Xəzərin və paytaxt Bakımızın təlimrə hər an hazırdılar. Buranın təsvirli yaradırlar. Qrupa və təm müharibəli Polkovnik Həsən Əliyev Sarkov rəhbərliyi altında Lahat ve Spike uzun menzil raketleriyle silahlanmış grupa Qarabağ Ordenli